Selam əziz soydaşlarımız. Hər vaxtınız xeyir olsun. Mən Eldar Qaradağlı. Yenə bir qurtuluş sözü ilə birlikteyiz. Güney Azərbaycan Qurtuluş Partiyası tərəfindən sizinlə birlikdə demək ki, hər həftə 3 toplantı gedir və bu 3 toplantıda da 3 demək görüşümüzü istəyirəm. 3 görüşümüzdə də biz çalışırıq ki, Güney Azərbaycanımızla bağlı olan ən önəmli demək ki, xəbərləri təhlili əsasında sizinlə birlikdə paylaşaq. Bu günlərdə çox önəmli bir demək ki, xəbəri sizinlə paylaşacağıq. Xəbər əlbəttə deyil, artıq xəbərdən keçdi. Daha indi neçə gündür demək olar ki, bunun üstündən keçir. Ancaq önəmli budur ki, bu rejimin öz demək ki, tərəfindən ifşa olunan və dərhal onun üzərini bastırmağa çalışan bir hadisə üz verdi. Belə ki, demək ki, üzr istəyirəm. Kərəcin məhəlli qazeti və ya məhəlli demək ki, media, indi qazetlərdə ümumiyyətlə daha çox media sistemində, media formasında gedir. Bu Peyami Sepidar adında bir onun məhəlli qazeti elan etdi ki, Kərəcin səddi və ya su bəndi və ya barajı demək ki, sürətlə susuz qalmaqdadır və ümumiyyətlə qurumaqdadır, qurub və indi də bunun quruması elə bir həddə gəlib çatıb ki, artıq demək olar ki, sədd tamamilə qurumuş formadadır, halətdədir və bilirsiniz ki, bu səddin ümumiyyətlə bir çox suları Tehranı əhatə edirdi və Tehranda olan insanların suyun təmin edirdi. Təbii ki, Kərəc özü də çox böyük bir ölkə, çox böyük bir şəhərdir və hardasa demək olar ki, bəlkə Tehrandan sonra ən ikinci cəmiyyəti olan şəhərə malik olur. Çox böyüyüb, çox genişlənibdir və bu şəhərin də ümumiyyətlə %70-i, %65-i, %70-i Azərbaycan türkləri təşkil edilir. Ona görə də şəhər demək olar ki, yəni ümumiyyətlə desək, coğrafiyayı baxımından desək, Əlborz özü Azərbaycanın üzərindədir, Azərbaycan yaylasının üzərindədir. Bilirsiniz ki, Azərbaycan yaylası hər halükarda Qafqazlardan başlayır, ta Zaqroslara qədər, o tərəfdən Əlvənd, bu tərəfdən Dəmavənd və bir tərəfdən də gəlir Savalan, o tərəfdən də Qəradağlar və bir tərəfdən də gəlir Səhənd dağlarında demək olar ki, əhatə edir. O tərəfdən gedir quzeyimizdə Şah dağı və bu demək ki, həndəvər bizim Azərbaycan yaylasını təşkil edilir və Kərəc ümumiyyətlə bütün Əlborz da bu yaylanın içindədir. Ona görə də Kərəc Azərbaycan torpağıdır və Azərbaycan torpağı olması da həm coğrafik nöqtə nəzərindən, həm bilimsəllik nöqtə nəzərindən, həm demək ki, jeotəbii sistem əsasında tam olaraq Azərbaycanın üzərində dayanır. İndi bizim sözümüz hələ burada deyil, ümumiyyətlə. Kərəcin su bəndi qurulur və o quruduqca altı çıxır üzə. Və burada həman bu qazetin, əgər mümkün olsa qazeti lütfən göstər, bəli. Peyami Sepidar qazetində burada açıqcasına yazır ki, Ruzname Ustaniye Əlborz با خوش شدن سد کرج تاکنون پیکر 74 nəfər peyda şuda است. Yəni 74 demək ki, cəsəd tapşılıb buradan. Bu 74 cəsədin əli qolu bağlı və ayaqları bağlı. Bunları ümumiyyətlə torbalar içində, plastik şeylər içində, plastik yumurlaqlar içində və eyni zamanda moketlərə bağlanmış şəkildə formada demək ki, səddə atılıbdır. Və bu səddə atılan bu cəsədlərin, yenə deyirəm ki,
bəlli işgəncə olublar, bəlli demək olar ki, əl qolları tamamilə bağlanıbdır və bu bir fərdin, iki fərdin, 5 fərdin işi deyil. Bu ümumiyyətlə rejimin, mafya rejiminin, bu demək ki, terror rejiminin tamına öz işidir. İndi bu 24 saat bunun üstündən getmədən tərmətələsi bütün rejimin mediası, o cümlədən Təsnim, o cümlədən demək ki, başqa qəzetlər bunu təksib edirlər, yalanlarlar və deyirlər ki, belə bir şey yoxdur. 74 cəsəd buradan çıxmayıbdır. 75 cəsədin burada demək ki, mövcudiyyəti yoxdur. Bu sadəcə düşmənlər tərəfindən bir sabotajdır və belə bir şeyin əslən əsli yoxdur. Halbuki bunu daha doğrusu BBC deməyibdir, bunu nə bilim orada international şahçılara bağlı olan medialar, eşikdə olan medialar deməyiblər. Ondan sonra Amerika deməyibdir, İsrail deməyibdir. Bunu rejimin özünün mətbuatı deyibdir, mətbuatı çıxarıb üzə və bunların da nə tipdə, nə halətdə şişmiş vəziyyətlərini, durumlarını tamamilə çıxıb. Bunlar bəlli ki, demək olar ki, neçə aylar bundan öncə gizli şəkildə rejim tərəfindən edam olunmuş şəxslərdirlər. Yadınıza gəlsə, biz keçən söhbətlərimizdə də demək ki, international insan haqları komitələri tərəfindən belə bir xəbər verdik. Və eyni zamanda Əfv Beynəlmiləli tərəfindən də belə bir xəbər verildi ki, bu ilin hardası demək olar ki, 10 ayının ərzində 1300 İranda edam olubdur. Bu 1300 edamın təqribən demək olar ki, 77-78 nəfəri rejim tərəfindən təyin olub, təsdiq olunubdur və ailələrinə təhvil verilibdir. Qalan hissə ki vardı, 1000-in üzərində qalan hissə, bunların heç bir ailələrinə təhvil verilməyibdir və heç bir ailələrinə bilindirilməyibdir. Bunlar kimlərdir? Bunlar həmanlardılar ki, demək ki, bu su bəndlərinin qurulması ilə üzə çıxırlar və bu barajların daha doğrusu indi qurulması bu rejimin cinayətlərini ümumiyyətlə önə çıxarır və bu rejim nə qədər canı, nə qədər öz hakim olduğu xalqlara, millətlərə terror gözü ilə baxır, terrorist gözü ilə baxır. Bunu açıqcasına ortaya qoydular və bu xəbəri biz ümumiyyətlə bu günlərlə hesablasaq, demək ki, başqa bir yerlərdən, başqa bir səthlərdən, indi başqa bir quyular var. O qədər bunlar demək olar ki, bunlar gizli şəkildə quyulayıblar, o qədər gizli şəkildə daha doğrusu o qəbristanda, bu qəbristanda cəmi toplu məzarlıqlara quyulayıblar ki, artıq onlarda yer olmadığına görə gətiriblər, atıblar səthdə və elə düşünürdülər ki, bu səth hər zaman sulu qalacaqdır, hər zaman daha doğrusu bu cəsədlər onun altında olacaqlar, necə deyim, gömülü qalacaqlar. Amma görürsünüz ki, olmur. Yəni su çəkilir və su çəkiləndən sonra bu cani rejimin sistemli olaraq terror mahiyyəti üzə çıxır. Əziz soydaşlarımız, biz hər zaman deyəndə ki, bu rejim cani, bu rejim daha doğrusu sadəcə özünün dedikləri əsasında terror mahiyyətini daşımır. Bəlkə eyni zamanda önə çəkmədiyi mahiyyətdə, çox dərin quyularda, çox dərin qaranlıqlarda xalqı, milləti, xalqları, millətləri, gənciləri belə bir vəziyyətdə gecə ilə dardan asır, gecə ilə edam edir, zindanlarda boğur. Ondan sonra gətirirlər tərmətələsi, bunu neynirlər?
atırlar bu cür quyulara, atırlar bu cür su bəndlərinə ki, bunlar hardasa demək olar ki, 200 metr, 300 metr aşağıya getsinlər və orada qalsınlar, çürüsünlər. Amma təbii ki, demək ki, işin bir tərəfi budur ki, bu rejim eyni zamanda dünya cəmiyyətinə, dünya toplumuna da cavab verməlidir. Bu dünya toplumuna cavab verməsin deyə anında dediyim kimi tərmətələsi bir neçə saatın ərzində gəlir özlərinin verdiyi bu bildiriləri, özlərinin verdiyi, ifşa etdiyi bu cinayətləri örtbasdır etmək üçün indi nə olacaqdır? İndi demək olar ki, bu Çərəzin Sepidar qəzetini bağlayacaqlar, onun sərdəbirini tutacaqlar, müəyyən dərəcə demək olar ki, indi neynəyəcəklər, neynəməyəcəklər və nəhayət onun da sonunda elə sərnövişti həman olacaq ki, bu ölülərin oradan çıxma sərnöviştidir. Yəni bu demək ki, bu rejim ümumiyyətlə bu sistemlə devam edib, bu sistemlə iş başına gəlibdir və bu sistemlə devam edir, bu sistemlə də irəli gedir. Biz Güney Azərbaycan Türk milləti olaraq bu rejimə heç türlü inanmamalıyıq. Bu rejimin bütün amillərinin hamısını bu rejimin çarçuvasında görməliyik. Baxın, nümunəsi də bizim demək olar ki, məzlum Urmuc ölümüz. Məzlum Urmuc ölümüz gözümüzün qabağında quru, amma heç bir kimsə ora bir kömək əli uzatmır. Amma digər tərəfdən isə Cumhurbaşqanının, yəni prezidentin demək ki, bu su məsələləri ilə bağlı köməkçisi, yardımcısı, müşaviri Əbdüləlizadə açıqcasına gəlir, elan edir ki, demək ki, biz Tehranın su məsələsini həll edədik. Təbii ki, Tehranda bizim milyonlar insanımız yaşamaqdadır, milyonlar Azərbaycan Türkü yaşamaqdadır. Zaten orada insan yaşır. Azərbaycan Türkü oldu, başqa Türk oldu. Biz insana insan gözüyle baxırıq. Əlbəttə ki, bir insanı bir 10-15 milyonluq şəhri susuz qoymaq mümkün deyil, olmaz. Amma ona dərhal demək olar ki, çarə tapırlar. Çarə bundan ibarətdir ki, necə ki, İsfahana gətirdilər Ummandan su çəkdilər 1200 kilometr. Eyni həman suyu da demək olar ki, yine Ummandan başladılar və Tehrana çəkməyə özen göstərdilər. Bunun büdcəsini də ayırdılar. Bunun büdcəsinə də heç etiraz filan Behman da yoxdur. Və burada bu büdcəni təyin edən, bu büdcəni imzalayan kimdir? Bu büdcəni imzalayan millətimizin son zamanlarda demək ki, bastırılmış, yəni rejim tərəfindən buna empoze olunmuş sevgili Cumhurbaşkanı Pezeşkiyan'dır. Pezeşkiyan bir addım Urmuc gölünə addım atmır, bir addım Urmuc gölü ilə bağlı heç bir demək olar ki, imzaya özen göstərmir. Amma Umman gölündən Tehrana 1000 kilometrin üzərində olan böyük bir projəni imzaları dərhal heç ufla demir. Bunun da üzərində demək olar ki, təcili verir, onaylama verir, əmri verir ki, tez təcili onaylansın və Tehranın da başqa yerə getməsi də ehtiyac, yəni paytaxtın, İranın paytaxtının, İranın baş kəndinin Tehrandan başqa yerə getməsi də ehtiyac yoxdur. Çünki biz bunu təmin etdik. Biz suyunu da təmin etdik. Bundan sonra hər türlü təmin edəcək. Amma Azərbaycana gəlincə, Azərbaycanda 15 milyonun demək ki, bu həndəvərdən köçməsinə, bu həndəvərdən xəstə düşməsinə, saratan və xərçəng tutmasına Ayı Pezeşkiyan göz yumur deyə düşünür. Bu rejimi biz bütün görməliyik. Bu rejimi Çərəz cinayəti ilə, bu rejimi Urmuc cinayəti ilə, bu rejimi bütün Azərbaycan Türk millətinə olan, qeyri-fars millətlərə olan, bəluculara olan cinayəti ilə
Ərəblərə olan cinayəti ilə, türkmenli qardaşlarımıza olan cinayəti ilə, Qaşqaylarımıza olan cinayəti ilə, Kürdlərə olan hətta cinayəti ilə görməliyik. Biz bu rejimi bütün görməliyik. Bu rejimin bütün demək ki, içində olan hər kəs bu rejimin amili və hər kəs Azərbaycan Türk millətinin düşməni sayılır. Bunu belə görməyimiz lazımdır. Özümüzü aldatmayaq. Özümüzü kimsələrin iki beyt şeirinə uydurmayaq və gözümüzü açaq, millətimizin düşmənlərini çox gözəl tanıyaq. Millətimizin düşmənləri fərdilər deyil. Millətimizin düşmənləri Əl-Xamneyi deyil. Millətimizin düşmənləri o sistemdir ki, şubi fasçı sistem olaraq Tehranda hakimdir. Bunun bütünü bizim millətimizin düşmənidir. Bunu belə görməyimiz lazımdır. Buradan da mən demək ki, bu əzizlərimizə, etisabda olan gözəllərimizə, etisabda olan soydaşlarımıza tezliklə demək ki, can sağlığı arz edirəm. Orada olan ailələrimizin hamısının oradan əlindən öpürük və ora İmrayət kimin gedən Abbas lisanlılara buradan demək ki, can sağlığı arz edirik və buradan demək istəyirik ki, Azərbaycan Türk milləti cəsarətə ehtiyacı vardır. Azərbaycan Türk millətinin, Azərbaycan milli hərəkatının demək ki, irəli aparanlarının hamısının eyni cəsarəti olmalıdır. Əməl cəsarəti olmalıdır. Sağ olasınız, sağ olasınız. Bir daha bir başqa verilişlə sizin xidmətinizdə olacaq. Var olasınız.